Hər vaxtınız xeyir. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan üsulla yumşaq sova peraşkisinin hazırlama qaydası olacaq. Xəmirə hazırlamaq üçün qabın içərisinə 1 stəkan ilıq süd, 1 stəkan ilıq su əlavə edirəm. 1 desert qaşığı maya əlavə edirəm. 1 dolu çay qaşığı şəkər əlavə edib çırpıcı ilə qarışdırıram. 2-3 dəqiqə gözləyirəm ki, maya aktivləşsin. 2-3 dəqiqə sonra kütlən içərisinə bir dolu çay qaşığı duz, bir ədəd yumurta əlavə edirəm. Yarım stəkan duru yağ. Unu da az-az əlavə -az edib yumşaq xəmir yoğururam. Bu xəmirə təxminən 700-800 qram on gedir. Gördüyünüz kimi yumşaq elə yapışmayan xəmir alındı. Qabın içərisinə yerləşdirdikdən sonra üzərinə salavat çay dəsmanı ilə örtüb gözləyirəm ki, tam acsın. Acıldığı müddətdə içliyi hazırlayaram. Peyrəşkini zövqə görə müxtəlif içliklə hazırlamaq olar. Mən bu gün ətli içliklə hazırlayacam. Bunun üçün 200 qram qıymanın üzərinə 2 ədəd doğranmış soğan əlavə edirəm üzerinə çay qaşığıında duz əlavə edirəm. Duzun miqdarını zövqə görə artırıb azatmaq olar. 1 xörək qaşığı da kərə yağı əlavə edirəm. İçliyə zövqə görə acı bibər istəyirsə də əlavə edə bilərsiniz. Tavanın qapağını örtüb qazı zəif temperaturunda əti qovururam. Hər dən qarışdırmaq lazımdır ki, hər tərəfi eyni qaydada bişsin. qeymanın suyu çəkilib, yağa düşdükdə ocaqdan götürürəm. Çox qızardıb qovurmaram. Soyuduqdan sonra içərisinə bir xörək qaşığı zeytincə əlavə edirəm. Zeytinc ilə içlik daha dadlı olur. Zövqə görə içərisinə əlavə etmək də bilərsiniz. Xəmir açdıqdan sonra salfanı götürüb əlimlə havasını çıxardım. Sonra xəmiri hissələrə bölüb bu hissələrdən kündələr hazırlayacağam. Bir-bir bu qaydada gündə hazırlayıram. Gündələri hazırladıqdan sonra üzərinə salafanla çay dəsmalı ilə örtüb ən azı 10 dəqiqə saxlayıram. 10 dəqiqə sonra başlayıram piraşkini hazırlamağa. Bununcu bir-bir kündələri dəzgahın üzərində az azcık yaydıqdan sonra üzərinə içlik əlavə edib piroşki formasında bükəcəyik. Peyrəşkləri hazırlayıb içərinə yağ çəkilmiş listə düzdükdən sonra üzərini yenidən salfanla örtüb ən azı yarım saat saxlayıram ki, xəmir ağsın. Yarım saat ərzində xəmir ağladıqdan sonra üzərindəki salfanı götürüb üzerinə yumurta sarısı çəkirəm. Bir ədəd yumurta sarısına bir xörək qaşığı süd əlavə edib qarışdırmışam. Pişdikdən sonra perəşkenin daha da gözəl görünməsi üçün xəmirin üzərinə nazik bıçaq yardımı ilə bu qaydada çərtirəm. Pəraşkinin üzərinə zövqə görə bişirməzdən öncə çörək otu və yaxud da küncültə səpmək olar. Pəraşkəni 180-200 dərəcəlik sobada üzəri qızarana qədər bişirirəm. Artıq gördüyünüz kimi çox gözəl bişir. Görünüşü mükəmməldir, dadına da söz ola bilməz nəpimişə qalınıbdır. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videonu izləyərkən bəyənəsəniz, sosial şəbəkələrdə paylaşsanız, kanalımıza dəstək olmuş olarsınız. Hazırlanacaq olanlara noş olsun.